17 yaşı var, üzr istəyirəm evladımın. O günü 10 manata restoranlarda işləyir, anam ac qalmasın deyə. Anam ac qalmasın deyə? Bəli. Məktəbə belə getmir o. Kanalımıza müraciət edən Xətai rayon Sadıqcan küçəsi 15 ünvanında yerləşən yaritikli göz xəstəxanasında məskunlaşmış bir qrup məcburi köçkün mənzil şəraitindən şikayətçidir. Acınacaqlı şəraitdə yaşayan sakinlər deyir ki, dəfələrlə qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinə müraciət etsələr də, hər dəfə onları boş vədlərlə aldadırlar. Onsuz da qaçqınlıq həyatının əzabını çəkən vətəndaşların dərdinin üstünə bir də bu şəraitsizlik dərdi gəlib. Rütubətin körpələrin də sağlamlığına çox mənfi təsir etdiyini bildirən şikayətçilər ölkə rəhbərliyindən bu məsələnin həllində onlara kömək etmələrini istəyirlər. Neçə nəfər yaşayırsınız burada? Oğlum, özüm, qızım, yoldaşım da cəzaevindədir. Aha, həbs anadır. Bəli. Bəs siz bir vaxt söhbət əsasında dediniz ki, qaraciyər sirozundan əziyyət çəkirəm. Bəli, qaraciyər xəstəliyindən sirozundan əziyyət çəkirəm. Hal-hazırda bir ildən sonra oğlum əsgər gedir. 17 yaşı var, üzr istəyirəm evladımın. O günü 10 manata restoranlarda işləyir, anam ac qalmasın deyə. Anam ac qalmasın deyə? Bəli. Məktəbə belə getmir o. Ən azından heç olmasa, o bugün necə ki, çağırış vaxtları çatanda ki, evlad tələb edirlər ki, vətənə getmək vətən yolunda borcudur. Bəs o əskəri harada saxlayayım? Baxın mənim yaşayışıma. Bəli, mən burada yaşayıram. Çox, 15 ildir. Çox yaradıcı mənzərə. Bax, 15 ildir mən burada yaşayıram. Gördüyünüz bax bu məkanda, bu evdə. Mən burada yaşayıram, burada əziyyət çəkirəm. Gönə vəziyyətdə yaşayır, bana nəmişdir, an olsun Allah. Görünür divara. Gönə, ona bak, divara bak, göğəri, gönə gündədir. İlindir, 16 ilindir, bak hamısı, bak sürüyür. Gönə, bu da. Gönə, bu da, 16, bak imamlar var, bak gönə vəziyyətdə. Bu yaşayışdır. Oranı kasma, küçük bir nədir. Boydan boya. Kayşeyle. Suyu ye, suyu çek, suyu çek. Ne ya, suyun içinde. Bak, yaşayışdır bu. Hamısı. Ne bak, yaşayışdır sana, yaşayışdır. Bak suyun içinde, bak. Elle başını da masifan. Laçını mı ver, evimi ver, evimi. Evimi kayış eylem, evimi verin, suyun içinde. Sözü verdiler, ancak amel eyleyen yok. Hangi konulara müraciət etmişsiniz? Kaç gün falan müraciət etmişsiniz, hara müraciət etmişsiniz? Bizde bir otaktı da diyorsunuz. Bəli, bizde bir otaktı, mende bir otaktı, balaca bir yerdi. Yani orada yaşayışımın yarısı koridordadır. Neçə nəfər yaşayır bir evde? Bir evde 4 nəfər. 11 ildir burada yaşayıram, 11 ildə eyni sözləri eşidirik, eyni fikirləri eşidirik. Qaşqınqom da bura gələndə kimisə sözü ilə, söhbəti ilə gəlir, o da gəlir xəlvət həyətdən çıxır-çıxır gedir. Güzə ilanlar da olur, bax, güzə ilanlar, vəhşi evanlar hamısı evin içində deyil. Bir dənə qızım var, onda olsun, havasızdan uşaq gecələr ağlayır. Gecələr ağlayır, yata bilmir, bir dənə qızım var. Onda olsun, Allah da dəhşətdir, ilanlar, qurbağalar. Ya bunun daş şey çatankələlər doludur evdə. Bu tamamla bərabər neçə illərdir burada yaşayırıq. Bu binanın çökmə təhlükəsi var. Çünki bütün bu insanların hamısının axdığı çirkab sular binanın padvanındadır hamısı. Mən şəxsən 10 nəfər bir evdə yaşayıram. 4 dənə körpə saxlayıram. 2 əkiz. Dövlət özü əkizlərə hər cür şərait yaradır, pul ayırır, nə bilim, nə edir, amma hər tərəfə müraciət edirik, bizim işimizə baxan yoxdur. Mən 4 dənə körpəni 45 kvadrat evdə yaşayıram. İcra hakimiyyətindən getmişik, hər yerə gedirik. Baxan yoxdur. Elə bil ki, buradan heç vapşı hökumətin xəbəri yoxdur. Bir vətəndaş kimi, Azərbaycanın vətəndaşı kimi fəxr eləyə bilmirsiniz ki, siz azərbaycanlısınız? Mən fəxr eləməyi nə qalıb ki adam? Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.